restoran Pokcan sakini Qafarov Səxavət Əlkəmoğlu. İyunun 28-i gün orta saatlerinde, təxminən 12-13 radələrində həyat yoldaşımı acil durumda Göstərəm Mərkəzi Xəstəxananın acil şöbəsinə çatdırdım hamiləliklə bağlı olaraq. Qeydiyyata alıb ginekologiya şöbəsinə qaldırdılar. Haradasa acil durumda gəlmiş xəstəni 3 saat ərzindən sonra həkim göndərişindən sonra UZI aparatına müayinəyə yollanmışdı. Buradan belə bir sual yaranır. Acil durumda gələn xəstəni 3 saat ərzində UZI-yə salıb müayinə edirlər və hətta orada belə bir hallar baş vermişdi ki, UZI həkimi xəstəmdən bir neçə saat keçib yoxlanışdan sonra 6 manat da pul almışdı və növbə hesabı ilə xəstəmi qəbul eləmişdir. Bunları göz yuman Göstərəm Mərkəzi Xəstəxanasının baş direktoru Yaşar Əhmədov özün inqilab edib gündə Göstərəm Mərkəzi Xəstəxanasına direktor gəlmişsən hansı yollarla bunu çox gözləndiririk. Bəs bu olanlara qarşı niyə bir inqilab edib burada bir dəyişiklik yaratmasın Göstərəm Mərkəzi Xəstəxanasında? Xəstəxan sabahlı kadrlar olduğu halda ikinci qrup 50 gətirib Göstərəm Mərkəzi Xəstəxanasına baş direktor təyin edirlər və bugün gündə hər şey də göz qabağındadır ki, ikinci qrup 50-nin idarə elədiyi Göstərəm Mərkəzi Xəstəxanası nə gündədir? Özünə şəhid ailələrini burada axran olaraq gətirib publisist kəs kimi seçib təyin edib. Bugün gündə də bizim üzərimizə onları salaraq ixtişaş yaradıb, şər böhtən xarakteri üzərimizə təhdidlə yağdırırlar. Xahiş edirəm, bununla bağlı olaraq bir tədbir görəsiniz. Test vermirlər, bunlar şpris yoxdur, 73 yaşım var da gəlim, yerdən verən yoxdur. İndi isə havada bax, özüm ölürəm. Nağarım, kətdən gəlmişəm. Özü təqdim edə bilərsiniz? Usul məsum umma yox, budur kəndi. Nədən şikayətçisi var? Şikayətim ölürdü, şpris yox, bunun test yox, pirim. Vermirlər, mən məcburam yiyib alam. Xahiş edirəm, mənim aparatımı verin. Xahiş edirəm, mənim aparatımı verin. Mənim aparatımı verin. Azərbaycan etmə səhiyyə qanunu bunu alib bizə, verin. Gəlib, bilmirəm nə var ki, siz nə tərək ora baxıb elə bir ki, Quran atıyorsunuz, damat istədiyiniz dərmanları verir, istədiyini vermiyorsunuz. Siz hansı əsasla bizim xəbərimiz olunur orada, hansı spesifikta var ki, bizə olan dərmanlar hansı var, hansı yoxdur. Mən nə bilim, mənim dərmanım hansı var, hansı yoxdur. Deyin də mən hansı hara baxım, haradan məlumat alım ki, mənə düşən dərmanın hansı orada var, hansı yoxdur. Bu reseptdə var, bundan qabaq gələn xəstənin 3 dənə dərmandan birini verir. O nə bilsin ki, o dərmanın orada var, yoxsa yox? Qardaş, reseptdə də yazılır, onda bilir. Vermirsiniz axı, bu yaxdan xəstənin dərmanı reseptdə. Reseptdə verir, bir də olmayan dərman ola bilər ki, Ab bu saat kişi sənə yalvarır de dermandan ötürü. Bəs mən bu dermanı nəylə yoxlayıram? Xəstəxana xarabada yoxdur derman testi. Şəkər testi yoxdur. Gedim mən bunu nəylə yoxlayım atırım. Mən nə bilim mənim bu saat hal-hazırda şəkər nə qədədir? Hal-hazırda bu derman mənə verilir. Amma bu dermanı necə atacağım? Nəyə əsasən atacağım? Şəkərin nə qədər qaldı, nə qədər var, nə qədər yoxdur, bilinməyə bilməyə kör-köranı dərmanları verirlər milləti, gedin atın ölür. Azərbaycan səhiyyəsi, Zaur Əliyevin səhiyyəsi bundan ibarətdir. Vüqar Qurbanovun səhiyyəsi bundan ibarətdir. Azərbaycan parlamentin səhiyyə komitəsi sədri, Əhliman Əmraslanovun səhiyyəsi, onun qəbul etdiyi qanunlara, bax bundan ibarətdir. Siz heç nə sorun. Bax bu qədər, bax dəyərsiz, bax bu qədər dəyərsiz.